Gürcüstanın Xarici İşlər Nazirliyi Avropa Parlamentinin Gürcüstanla bağlı hesabatına münasibət bildirib. Nazirlikdə qeyd edirlər ki, hesabat reallıqdan uzaqdır və faktların məqsədli şəkildə təhrif olunması ilə dezinformasiya yayır. Bildirilir ki, bu cür ədalətsiz yanaşma Gürcüstan-Avropa İttifaqı münasibətlərinə zərər vurur. Xatırladaq ki, hesabat 53 leyhinə 14 əleyhinə səslə qəbul olunub və müəllifi Rasa Yukneviçyenedir. Sənəddə edilən düzəlişlərə əsasən ictimai yayımın, eləcə də Milli Kommunikasiyalar Komissiyasının rəhbərliyinin sanksiya siyahısına salınması təklif olunur. Həmçinin bəzi deputatlar İMEDI, Rustav və Post TV kanallarına qarşı sanksiya tələb edirlər. Tbilisi Ruhani Akademiyası və Seminariyasının komissiyası Mitropolit İyobun təhsilini tanıyaraq ona ilahiyyat üzrə bakalavr dərəcəsi verib. Məlumata görə o 23 aprel 2026-cı ildə rektor Georgi Zviadadzeyə müraciət edib və Mtsxeta seminariyasında aldığı təhsilə uyğun diplom istəyib. Araşdırma və toplanan sübutlar əsasında komissiya onun təhsilini təsdiqləyib və bakalavr dərəcəsi verib. Son dövrdə Azərbaycan qazı Avropa İttifaqının daha 2 üzv ölkəsinə Almaniya və Avstriyaya çatdırılıb. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev məlumat verib. Azərbaycan mediasının yazdığına görə Kaya Kallas ilə İlham Əliyev arasında keçirilən görüşdə Azərbaycan-Ermənistan sülh prosesi müzakirə olunub. Qeyd edilib ki, artıq iki ölkə arasında iqtisadi və ticarət əlaqələri formalaşıb. Bildirilib ki, Bakı bir tərəfli qaydada Ermənistana tranzit yüklərin daşınmasına qoyulan məhdudiyyətləri aradan qaldırıb. Həmçinin vurğulanıb ki, İlham Əliyevin video konfrans vasitəsilə bir neçə gün əvvəl Yerevanda keçirilmiş Avropa Siyasi Birliyinin 8-ci samitində iştiraki tarixi hadisə kimi qiymətləndirilib. ABŞ-ın Project Freedom adlı əməliyyatı, hansı ki, Hörmüz boğazında gəmilərin təhlükəsizlik müşayiətini nəzərdə tutur, müvəqqəti olaraq dayandırılacaq. Bu barədə ABŞ prezidenti sosial şəbəkədə yazıb. Donald Trump bildirib ki, tərəflərin yekun razılaşma əldə edib etməyəcəyi aydınlaşana qədər layihə dayandırılıb. Neft qiymətlərinə gəlincə, Trumpın sözlərinə görə o qiymətlərin 200-300 dollara dək artacağını gözləyirdi və bu baxımdan 102 dolları nüvə təhlükəsindən qurtulmaq üçün kiçik qiymət kimi qiymətləndirir. Laqodixi Bələdiyyəsinin Kvemobolkvi kəndində yolun 700 metrlik hissəsində yeni asfalt örtüyü salınır. Bundan əlavə yağış suları üçün drenaj kanalları, metal barmaqlıqlar və həyət yanı sahələrə girişlər də qurulacaq. Yol təhlükəsizliyinin yaxşılaşdırılması məqsədi ilə yenilənmiş yol hissəsi nişanlanacaq. Layihə yerli büdcə hesabına maliyyələşdirilir və dəyəri 738 min lari təşkil edir. Qardabani və Saqareco bələdiyyələrində isə 90 milyon avro dəyərində iri layihə həyata keçirilir. Layihə Zemos Həmqori suvarma sisteminin tam reabilitasiyasını nəzərdə tutur. Bu təşəbbüs kənd təsərrüfatı torpaqlarını əhatə edir və suvarma infrastrukturunun yenilənməsini təmin edəcək. Layihənin əhəmiyyəti və gözlənilən nəticələr Qardabani bələdiyyəsində yerli özünü idarə etmə nümayəndələrinə və sakinlərə təqdim olunacaq.